Her vaxtınız xeyir. Əziz, sevimli podium xanımları. Sizə belə bir gözəlliklər təqdim edəcəm. Baxın, rəngarəng kostyumlar. Əsl sentyabr ayınadır. Baxın, belə bir gözəl ətəyi var. Bax, əsl rəng budur uzaqlaşdıranda xanımlar. Çox qəşən kostyumdur. Belini yığmışıq, qızlar yığıb belini. Material bir sözünə qəşən idi. Yük yumuşaq, qəşən material var, cibləri var. Bax, belə bir dəsti. Troykadır da bu. Və belə qolu. Bu da üstün pencəyi. Əsl sentyabr ayında giyinə bilərsiniz. İndi də alıb giyinə bilərsiniz. Bax, bağlanmış görkəmi də budur. Uzağa gedim ki, şıx düşsün. Bir-birindən gözəldirlər. Bu rəngi biraz fərqlidir. Daha gözəl rəngdir. Bu da qəşəngdir. Bu da qəşəngdir. Baxın, belə gözəl kostyumlarımızı sizə təqdim edəcəm. Baxın, xanımlar. Bu da bizim bugünün endirimi neçə deyil? 149 manat deyil. Tən yarısı, xanımlar. Görün, nə gözəldir. Bunu uzağa da getdim, elə həmin rəngi aldım. Gözlüyün. Baxın, bu rəngdədir. Gördünüz, əzizlərim. 75 manata yubqası ilə koftası. İşləmələrə baxın, nə gözəldir. Nazik cins material kimidir. Bunun çox qəşəng. Yubqası da düz, uzun yubqadır. Kim istəsə kəstirə də bilər. Buyurun, gəlin, əldə edin. Çox gözəldirlər. Xanımlar, baxın bir-birindən necə də gözəl kostyumlarımız. Rənglər, ölçülər. Aha, qiymətini axtarıram. Gördüm qiymətini. Görək hansı ölçümüz qalıb. 44 qalıb. Bir də 42 qalıb əzizlərim. Rəngi də çox gözəldir. Baxın, ştapildir. Görün nə gözəldir. Bu rəngi sevən xanımlar. Baxın, bu da şalvarıdır. Bu 159 manat deyil. Üstündə 159 manat yazılıb. 159 manat deyil. 50% endirimdədir bugündən. Yəni, nəzərinizdə olsun, 50% endirimdədir. Bax, keçid alaq belə bir kostyumuza. Bu da çox qəşən kostyumdur, əzizlərim. Baxın, görün necə gözəl kostyumdur. Baxın, bu da çox qəşən kostyumdur. Rənglərə baxın, görün necə gözəldir. Hamısı da endirimdədir, hansısa 50%-dir, hansısa 30%-dir. Baxın, əzizlərim, bu da çox qəşəngdir. Bu da endirimdədir. Baxın, rəngliləri göstərirəm sizə. Bir-birindən gözəl dəstlərimiz, əzizlərim, çox qəşəngdirlər. Əldə etməyə tələsin. Yəni, həmişə belə fürsət ələ düşmür. Həqiqətən də həmişə belə fürsət ələ düşmür.